Bakı şəhərində mətbuat konferansı keçirən Namazov Tapdıq Bəhmənoğlunun nümayəndəsi və yaxın qohumları Tapdıq Namazova qarşı aparılmış cinayət işindəki bir çox qanunsuzluqlar və məhkəmələrdəki ədalətsizliklər barədə məlumat verərək mətbuat konferansı vasitəsilə baş verənləri ölkə başçısı Prezident İlham Əliyev cənablarının nəzərinə çatdırdılar. Hörmətli media nümayəndələri, bugün sizinlə görüşməkdən məqsədimiz bundan ibarətdir ki, 4 il yarımdan artıq baş verən bir cinayət prosesi barədə, o cinayət prosesinə baş veriş məsələləri əhalinin diqqətinə çatdırmaq istəyirəm. Mən Nəsibov Mübariz Məsimoğlu olaraq Tapdıq, deməli Namazov Tapdıq Bəhmənoğlunun bacıları həm oğlu burada iştirak edirlər, onların rəsmi nümayəndəsi olaraq bu mətbuat konferansını keçirməyə qərar verdik. Mətbuat konferansı keçirmək məqsəd bundan ibarətdir ki, deməli Bakı Şəhər Ağır Cinayətlər Məhkəməsi 26 avqust 2019-cu il tarixi hökmü ilə deməli, adını çəkdiyim şəxs barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 178-3-2, 179-3-2, 308.2 və 313-cü maddələri ilə nəzərdə tutulan cinayət əməlini törətməsini qənaətinə gələrək şəxs haqqında deməli 10 il müddətinə həbs cəzası keçmişdi. Və bundan şikayət verilib Azərbaycan Apellyasiya Məhkəməsinə. Apellyasiya Məhkəməsi təqribən demək ki 0 may 2021-ci tarixdə həmin qətnamənin nəinki qüvvədə saxlanmış, həmin hökmü qüvvədə saxlamamış, həmin hökmü üzərinə 6 ayda gələrək 10 il 6 ay müddətində həbs cəzası təyin etmişdi. Və bundan sonra iş Azərbaycan Respublikası deməli Ali Məhkəməsinin mülki kollegiyasına baxılmış. Mülki kollegiya Azərbaycan Apellyasiya Məhkəməsinin qərarını ləğv eləyərək işə təzədən baxılması üçün təzədən həmin heyətdə Bakı Apellyasiya Məhkəməsinə qaytarmışdır. Bakı Apellyasiya Məhkəməsi ayın 29-unda bu işlə bağlı yekun qərar çıxartmalıdır. İşin faktiki halları bundan ibarətdir ki, güya bu Tapdıq müəllim Namazov baş vermiş proseslər içərisində 19 adamı aldadaraq dikdiyi bina ki olub, indiki bu biz olduğumuz bir bina var, o mətəbə bina dikərkən, həmin şəxslərdən pul alıb, həmin pulları güya ki, təyinatı üzrə xərcləməyib. Əslində, məsələ nədən ibarətdir? Məsələ bundan ibarətdir ki, Tapdıq müəllim haqqında 2004-cü ildə nələ həkim olduğundan, o demək olar ki, zindanda olub. O 2013-cü ildə buraxılıb, deməli, oradan buraxılıb. 2008-ci ildə Tapdıq müəllimin böyük oğlu Emin Namazov vergilər nazirinə keçməklə MTK-nı yaradıb. Max MTK-nı yaradıb və bu tikinti işlərini aparıb. Çünki bu onun adına keçdiyindən Tapdıq müəllimi bu işə qətiyyən adiyyəti olmayıb. Qətiyyən adiyyəti olmadığı halda kimlərsə bağlanmış müqavilələrin güya onun iştirakı ilə bağlanması səbəbinə gəlmək hesab edirəm ki, tamamilə qanun pozuntusu olub. Söhbət bundan gedir ki, hansı yollansa bu binada baş verən prosesləri ələ keçirmək istəyən adamlar olub. Bu adamlar xeyli adamlar olub. Deməli, vergi nazirliyinin şöbə müdürləri olub. Onun biri Natiq Əliyevdir, biri Mahir müəllimdir. O dediyimin şikayət edən adamların 19 nəfərinin 14-ü bunların adamları olub. Bu adamların adına özləri əslində buradan dad götürüblər, ev götürüblər. Bu evi götürərkən o vaxtı burada deməli qiymət harısa 1400 manat idisə kvadratı. Bunlara veriblər 600-450 manatdan. Niyə 450 manatdan bu adamların adlarına ev verilib? Əslində o dediyim 26 paki ev var bu adamların adına verilməyi. Ona görə olub ki, onlar buna kreşılaq deyiblər. Əslində eminə kreşılaq deyiblər ki, bu tikilsin. Ona görə də aşağı qiymətlə bu evləri alıblar. Evləri aldıqdan sonra 2015-ci ildə binanın tikintisinə pul çatmadığından, binanın tikintisi dayandırıldığından, onlar ümumiyyətlə bu binanı ələ keçirmək məqsədi ilə Baş Prokurorluğun yanında Korrupsiya Qarşı Mübarizə İdarəsində mübarizə müraciət ediblər. Orada tanış olan İlqar Məllimoğlu, o vaxtı birinci mavin, Korrupsiya İdarəsinin birinci mavinin vasitəsilə burada olmayan cinayət işini quraşdırıblar. Cinayət işini quraşdırılmaqdan məqsəd, deməli, bu olubdur ki, güya ki, bağlanmış müqavilələr Tapdıq Namazov tərəfindən və vətəndaşlardan alınar, bağlanılaraq onlardan alınan 2 milyondan yuxarı pulun 450 mindən yuxarı manatı güya mənimsənilib. Əslində burada söhbət bundan gedir ki, 2020-ci ildə məhkəmə ekspertizə təyin edib,
Məhkəmə ekspertizə nəticəsində məlum olubdur ki, ümumiyyətlə bu binanın tikintisinə nəinki 2 milyon, 4 milyondan artıq vəsait qoyulub, yəni pul vəsaiti qoyulub. İndi biz bəzi məsələləri də nəzərə alsaq da, yerin alınması, Bakıda bunların tikilməsini biz nəzərə alsaq görərik ki, bu binanın tikintisinə hardasa 6 milyondan artıq pul qoyulub. Yəni 6 milyondan artıq pul qoyulub, ona görə də burada o işlər baş verə bilməz. 178-ci maddənin belə deyək, dispozisiyasından nə durur? 178-ci maddə bundan ibarətdir ki, bir qrup şəxslə qabaqcadan əlbir olmaqla başqasının əmlakını ələ keçirməyə səy göstərirsən. Amma işin mahiyyətindən biz görürük ki, başqasının əmlakını ələ keçirməklə burada iş olsaydı belə bu boyda bina tikilməzdi ki. Bunlar bu boyda binanı tikirlərsə, adamların deməli əmlakını verməyə cəhd göstərirlərsə, bu işlərin aparılmasında deməli bunların kimisə aldatmaq məqsədi olmayıb. Sadəcə olaraq maliyyə imkanları tükənmə nəticəsində bir müddət bu işi dayandırmaq məcburiyyətində qalıblar. Ona görə bunlar əvvəlcə Namazovu tutduqdan sonra onun oğlu Emini də tutublar. Emin həmin maddələrlə təqsirli bilinib. İndi artıq onun haqqında, belə deyək ki, 2 il müddətindən sonra həbsdən çıxıb. Yəni onu bir növ zaminə buraxıblar, get binanı tik, cəmatın işlərini ver. Məhkəmə prosesi gedən zaman, istər istintaq dövründə, heç vaxt Emin Namazov atası ilə, belə deyək ki, üzləşdirilib, bu məsələlərin nə olmasını təmin eləməyiblər. Xeyli vəsadətləri bunların baxılmamış saxlanılıb. Ona görə Ali Məhkəmədə o qənaətə gəliblər ki, bu vəsadətlər təmin edilsin, Emin mütləq dindirilsin, baş vermiş proseslər nədən ibarət olması çatdırılsın. Və Apellyasiya Məhkəməsində Emin dindirilib indi. Emin orada da özü açıq şəkildə bəyan edir ki, mən müqavilələri, belə deyək ki, mən bu MTK-nı yaradarkən atam azadlıqda olmayıb. Törmədə olub, 2008-ci ildə yaratmışam. Bu binanın tikintisini tək başına həyata keçirilmişəm, bağlamış müqavilələrin bu adamların heç birinə adiyyəti olmayıb. Söhbət bundan gedir ki, o müqavilə bağlamış adamlarla hazırda hamısı ilə demək olar ki, pulları ödənilib, onların heç birinin şikayəti yoxdur. Onların heç birinin şikayəti yoxdursa, 178-ci maddənin tələblərinə görə adam azadlığa buraxılmalıdır. Çünki bu mülki məcəllədir. Pullarını ödəyibsə bu çıxmalıdır. Amma indi burada söhbət gedir 179-cu maddə nəyə bunu salırlar ki, çünki mənimsəmə başqasının əmlakını. 178-ci maddə verilsə, 179-cu maddənin bura tərkim edilməsini mən isə bilirəm ki, heç bir hüquqi əsası yoxdur. Yəni hüquqi əsası olmadığından, plus Tapdıq Namazov burada məsul şəxsi olmadığından, ancaq oğlunun atası olduğundan, o alınmış 450 min manatı yemək məsələsinin bunun boynuna qoyulmasının iş materiallarının içərisində heç bir sübutu yoxdur, möhtəbər sübutu yoxdur. Həmçinin şikayət edən şəxslər də bu barədə demirlər ki, bizim pulumuzu yeyiblər. Sadəcə onlar da ərizələrində yazırlar ki, bina yarımçıq qaldığından bizim mənzilimiz verilmir. Orada olan bir məsələ var, xüsusi olaraq mən onu vurgulamaq istəyirəm ki, güya ki orada bir otağı, bir mənzili 3 adama satıblar. Amma sonradan bu məsələlərə aydınlıq gətirilib, bunu istintaq aydınlaşdırmaq istəməyib, bunu məhkəmə aydınlaşdırmaq istəməyib, aydınlaşdırmaq bundan ibarət olub ki, hələ bina tikilməmişdən əvvəl 2010-cu ildə Emin Namazovla, yəni Tapdıq Namazovun oğlu Emin Namazovla o adamın arasında müqavilə bağlanılıb. O adam 3 dəfəyə, 5 dəfəyə olmaqla hər dəfə 500 manat pul verib. Deməli 3500 manat gələcəkdə binadan pul almaqdan ötəri pul qoyulub. Sonradan bu adam pullarını ödəməyib. Yəni yerdə qalan 74 minə danışılmış pulun yerdə qalanını ödəmədiyindən o pulun özünə qaytarılması şərti ilə bu ev tamamilə başqa bir adama satılıb. Və bu da tamamilə qanunudur. Çünki əgər hər hansı bir vətəndaş ev alırsa, o maliyyə arayışlarını tamamilə ödəmirsə, onları ortaya qoymursa, deməli o pulları ödəmirsə, əlbəttə müqavilə pozulub, o mənzilin başqasına satılması tamamilə qanunudur. Amma indi bunlar nə uydururlar? Güya ki, həmin adam burada olarkən 3500 manatlıq maliyyə arayışlarını əldə edə bilib, yerdə qalan maliyyə arayışları buna verilməyib, bu idarədə saxlanılır. Sual olunur, necə ola bilər ki? Necə ola bilər ki? Sən 500-500-ə hər dəfə o da ödədiyə görə maliyyə arayışı alırsan, amma yerdə qalan 74 min manat pulu ödəyirsən, maliyyə arayışı almırsan. Nə istintaqda, nə belə deyək ki, Ağır Cinayətlər Məhkəməsində, nə Apellyasiya Məhkəməsində bu məsələlər araşdırılmayıb. Ali Məhkəmədə təbii ki, işin belə deyək ki, faktiki hallarına görə baxılmır. Ali Məhkəmədə tamamilə başqa məsələdən baxır. Ona görə Ali Məhkəmə işi ləğv edilərək Apellyasiya Məhkəməsinə göndərib ki, bu məsələlər araşdırılsın. İndi Apellyasiya Məhkəməsində işin gedişindən məlum olur ki, Apellyasiya Məhkəməsi bu məsələləri araşmaqdan vaz keçir. Vaz keçirsə, məqsəd bəri başdan aydın olur ki, nə üçün vaz keçir. Uzun müddət iş Apellyasiya
məhkəməsində qalıb, hər dəfə bir bəhanə ilə işin gedişatını uzadıb, müxtəlif bəhanələrlə uzadır, müxtəlif stablarla uzadır. Həmin adam ki var, o bayaq adını keçdim, 3500 manat ödəmiş adam, nə istintaq dövründə, nə sonraki dövrdə heç vaxt məhkəmə, istər iftə, istər məhkəmədə iştirak eləmir. Dəfələrlə onun məcburi gətirilməsi ilə də bağlı. Məsələ qaldırılır ki, iştirak eləməlidir, bunda da iştirak eləmir. Amma bütün bunlara baxmayaraq, Emin Namazov məcbur olub ki, həmin adamın adına ödədiyi 3500 manatlıq depozitə pulu qoysun, onun adına istədiyi vaxt gəlib götürülsün. Yəni bu 3500 manatda depozitə qoyulduqdan sonra bu adamların demək olar ki, heç bir vətəndaşa heç bir borcu yoxdur. Heç bir vətəndaşa heç bir borcu vermədi, olmadığından. Bunlar arasında bağlanmış münasibətlər, müqavilələr demək olar ki, tamamilə həll edildiyindən mən hesab edirəm ki, 2017-ci ildə ölkə rəhbərliyinin verdiyi, məsəl üçün, dadla bağlı 178-ci maddədə vətəndaş əgər pulu ödəyibdirsə, ona yuxarı saksiya ilə yox, aşağısı ona bir 4000-5000 manat gərmə ilə, yəni aşağı saksiya ilə onu azadlığa buraxmalı idi. İndi bu adam, indi türmədə yatan adam, Tapdıq Namazov, 4 dəfə ürəyinə stent qoyulmuş bir adamdır. 59 yaşı var. Ağır ürək əməliyyatı keçirib. Amma bunun orada yatmasına bayağı adını çəkdiyim o vergilər nazirliyində o şöbə müdürləri ki var ki, öz qohumlarının adına burada on belə deyək ki, 26-ya yaxın mənzil alıb 14 adamın. Alınmış o mənzillərin belə deyək adlarına onun keçirilməsini istəyir ki, tamamilə Emin Namazov bu tamamlanma işlərini aparılsın türmədən çıxdı. O da tamamlan işlərini artıq aparıb qurtarmaq üzrədir. Onları aldıqdan sonra buraxmaq istəyirlər. Tutaq ki, işi o vaxta qədər uzatmaq istəyir. Amma burada bu insan taleyi həll olunur, qırılır. Onsuz da bu məsələlər həll olunub. Və ona verilmiş 308-ci maddə, vəzifə səlahiyyətindən su istifadə etmə maddəsi, hesab edirəm ki, tamamilə yersiz bir maddədir. Çünki bu vəzifə sahibi olmuyor. Vəzifə sahibi olmadığından o bu işləri deyilə bilmədi. 179-cu maddənin əsas mahiyyətini mən artıq izah elədim. Mən bir şeyi deyim ki, ümumiyyətlə, bu qədim dövrdə olaraq məsəl üçün baş prokurorluğun deməli bizim baş prokurorumuz Zakir Qaralovun dövründə bu ağır cinayətlərdə deməli mavin ağır cinayətlər deyirəm. Baş prokurorun mütəşəkkil cinayətçilərə qarşı mübarizə idarəsinin birinci mavin o dediyim İlqar tərəfindən bu işlər düzülüb qoşulub. İndi o da deyəsən oradan uzaqlaşdırılıb. Mən hesab edirəm ki, bu prokuraturada gəlmiş təzə adamlar da bu məsələləri həll eləyə bilərlər. Amma burada məqsəd nədir? Məndən əsasən bacılarının xahişi bundan ibarətdir ki, ölkə rəhbərliyinə müraciət eləyə ki, bu iş xüsusi olaraq, indi adını çəkdiymiş, xüsusi olaraq onun nəzarətinə götürülsün. Nəzarətin nəticəsində bundan kənar olaraq o 14 nəfər ki var adını deyirəm ki, onların adına vergi nazirliyində işləyən adamlar götürüblər. Onlar hansı əsasla bu evləri alıblar, nə ilə məşğuldurlar, bu məsələləri həll eləyib qutara bilsinlər. Yəni bu xahişdən sonra belə deyək ki, bu məsələlər bir dəfə də mətbuatda 2 il bundan əvvəl işıqlandırılmışdı. Bizim deməli İqtisadi İnkişaf Naziri Mikail Cabbarov deyəsən də sizi qəbul edib bu məsələləri həll eləməyə çalışırdı ki, yoluna qoysun. Təzən haradasa Mikail Cabbarova da ola bilsin ki, öz işçilərinə təzyiq olduğundan o da geri çəkilib. Bu təzyiq hardandır? Bu belə deyək ki, bu adamların natiqin, mahirin arxasında kimlər durur? Bu məsələnin mahiyyətini açdırmaq lazımdır. Yəni bunların istədiyi məsələ odur ki, hansı tərəfdən onlara zəng edilir, hansı tərəfdən bu işin mahiyyətini geliştirirlər, bu məsələ həll edilsin. Nə deyirlər? Əgər həqiqətən də qardaşımızın atasının günahı varsa, cəzalandırılsın. Amma bu adam günahsız yerə, bu dəqiqə içəridə yatır. Və hesab edirəm ki, indi bizim dediklərimiz də bu məhkəməyə təzyiq kimi də olmasın, sadəcə olaraq həqiqətləri biz aydınlaşdırmaq istəyirik. Apellyasiya məhkəməsi bilmərəm indi ayın 29-unda hökum oxuyacaq, oxumayacaq. Bütün bunları nəzərə almasını biz istəyirik. Nəzərə alınmalıdır ki, bir insan taleyini məhv eləmək olmaz. Bir insan taleyini başqa iş eləmək olmaz. Burada tikinti işlərinin aparılması göz qarşısındadır. Məqsəd kiminsə pulunu belə deyək ki, ələ keçirilməkdən getmir. Məqsəd belə deyək ki, dələduzluğun mahiyyətini ehtiva eləyən əməllər bu adamların əməlində yoxdur. Qətiyyən görünmür. Olmadığı halda bunlar qaşınmayan yerdə qan çıxartmağa məcbur olublar. Yəni ona görə bu qədər. Mən hesab edirəm ki, biz verdiyimiz məsələlərin mahiyyətinə qısaca olaraq aydınlıq gətirdik ki, Tapdıq Novruzovun başına, Namazovun başına hansı oyunlar gətirilib və hansı oyunlar qarşıda onu gözləyir. Bir məsələ ilə bağlı sual vermək istəyirəm. Siz baş prokurorla bu barədə görüşmüsünüz, deyiniz ki, bu hadisələr olub Zakir Qaralovun vaxtında, yəni hal-hazırda dediyiniz şəxs ki, həbs olunur, onun üstünə şər atıblar, onun hansısa bir formada. Siz
yeni baş prokuror ki ölkəyə təyin olundu, ölkədə islahatlar apardı. Ondan sonra hər hansı bir görüşünüz olub mu yeni rəhbərliklə ki bu barədə onların nəzərinə çatdırasız yaranmış problem? Mən bu işə təzə qoşulmuşam. Yəni mən qoşulduğum müddət çox azdır. O müddətdə də bunların bilirsiniz nətərdir? Bizdə hüquqi savadsızlığın nəticəsində müraciət eləmir başqa yerə. Vəkil də bu istiqamətdə iş aparmayıb. Həm də iş artıq prokurorluqdan çıxıb məhkəmə instansiyasına verildiyindən iş məhkəmədə baxılır. Artıq üzr istəyirəm, Ədliyyə Nazirliyindən bu barədə görüşüb, onun hər hansı bir şöbələrində, məhkəmələri nəzarət edən və yaxud prezidentin aparatında prezidentin köməkçisi var hüquq məsələləri üzrə Fuad Ələsgərov ilə görüşünüz olub. Bu barədə də hesab edirəm ki, müraciət eləmir və əfsuslar olsun ki, əslində bunlar eləməli idilər. Bəli, ölkə rəhbərliyinə indi mətbuat vasitəsilə ona görə təcili şəkildə müraciət edirlər ki, bu ölkənin yuxarı səviyyəsində olan insanlara çatdırılsın. Çünki təkcə bu məsələ bundan ibarət deyil. İndi mən bir məsələni deyim ki, bu məsələ işin qeyri-formal tərəfi də olsa həqiqətdir. Əsasən bina tikərkən təkcə xərclər, binaya çəkilən xərclər deyil. Onun torpağının alınmasıdır, onun istismara verilərkən hər kvadrat metrinə 50 manatın bəlli idarədən pul istənilməsidir. Bunların hamısı gözə görünməyən pullardır. Bu pullar belə deyək ki, qara siyahıda gidən pullardır. Elə bunu da bu pulun üstünə gəlsək, bu adamın təqribən bir 6 milyon yox 9 milyona yaxın pulu çıxıb. Yəni insanın əlində olan bütün imkanları xərcləyib ortadan çıxardıb. İndi bu adamlar ki var, bayaq adını çəkdim, o vergilər nazirliyinin o işçiləri ki var, o adamlara bu pul hardandı ki, adamlarının adına, qohumlarının adına birdən-birə 26 mənzil ala bilirlər. Yəni əsas məqsəd bundan ibarət. Özdə mənzili burada olan bazar qiymətinə 1700 manatdan yox, 450 manatdan alırlar. Təkcə bu faktın özü kifayətdir ki, hadisənin hardan gəlib, hara getməsi aydın olunsun. İndi müraciət etməyiblərsə də belə, mən artıq bunların rəsmi nümayəndəsi olduğumdan elə ölkə başçısına, elə Ədliyyə Nazirliyinə, baş prokurora, elə işi aparan bu deyilən məhkəməyə də müraciət edirəm ki, dediklərimiz nəzərə alınsın ki, bu bazar qiymətindən yasamalın bu məkanında, belə bir yerdə 450 manata, kvadrata mənzil verilə bilərmi? Mümkün deyil. Yəni bu artıq milli gönül ki, burada yuxarı səviyyədə olan adamların, o dediyim adamların arxasında yuxarı səviyyədə duran adamların bircə fəaliyyəti nəticəsində bu məsələlər baş verib. İndi olanın arxasında kim durur? Onu aydınlaşdırıb ortaya çıxartmaq lazım, o bizə məlum deyil. Xanım, dediniz ki, qardaşınızın heç bir günahı yoxdur. Bununla qədər İqtisadiyyat Naziri Mikayıl Cabbarovla görüşmüşsünüz. Sizə kim verəcəyini söz verib. Ancaq ona təzyiq oldu. Maraqlıdır, ona kimlər təzgirdir? Bu işin haqqasında elə Müvazim Əlim dedi, kimlər dayanır? Biz kimlər onun müraciət elədiyini, onu biz bilməliyik, onu dövlət içində də olar bilər. Biz də prezidentimizdən, Mehriban xanımdan xahiş edirik. Mənim qardaşımın vəziyyəti pisdir, ürəyində 4 dənə student var, vəziyyəti həddindən artıq çox pisdir. Biz istəyirik ki, prezidentimiz, Mehriban xanım bizə köməkliyə eləsin. Biz ancaq onu xahiş edirik. Qanuni yoluna. Başqa bir şey yox. Yəni yox, nədir? Qanuni yoluna qardaşımıza kömək edəsində. Biz ondan heç nə istəmirik. Qanuni yolda mən qardaşımın vəziyyəti həddindən artıq çox pisdir. 4 dənə stent qoyulubdur qardaşımın ürəyinə. İndi də vəziyyəti həddindən artıq çox pisdir. Biz də prezidentimizdən, Mehriban xanımdan çox artıq dərəcədə xahiş edirik. Qanuni sürətdə bizim qardaşımın işinə baxılsın. Biz hara köməyə gedirik, bizim köməyimizə baxan yoxdur. Heç kəs baxmır bizim sənədlərimizə heç biri baxmırlar. Əgər elədirsə, beynəlxalq məhkəmələrə müraciət etmişsiniz. Niyə? Ona görə eləmişik ki, baxılmır da. Bizim işlərimizə heç birinə baxılmır. Baxılmır da. Burada... Xanım, üzr istəyirəm. Xanım bayaq deyir ki, bayaq vəkil dedi ki, müraciətlər olmayıb, hüquqi savadsızlıq olub. Amma siz deyirsiniz ki, işlərimizə baxılmır. Hara müraciət eləmişsiniz? Hansı dövlət qurumuna bugünə qədər müraciət eləmişsiniz ki, sizi geri qaytarırlar və sizə bir dolğun cavab vermirlər, sizin şikayətinizə baxmayırlar, konkret olaraq? Konkret olaraq bizim şikayətçiləri getmişik prezident aparatında olduq bir dəfə. Kimin qəbulunda olmuşsunuz? Fuad Ələsgərovun qəbulunda olmuşduq. Onu da içəri qəbul götürmədilər sənədlərimizə, ancaq telefon zəngi ilə. Danışandan sonra sizə nə nəticəyə gəlir? Nəticədə məktub gəldi ki, görə düzgün baxılmayıb, neynəməyib, belə bir şeylər. Ona görə qanunu, heç bir qanunu baxılmayıb bizim qardaşımın işinə. Siz mən indi də hesab edirəm ki, məhkəmələrin üzərində prokuraturanın təsiri var, laf işdən çıxsa var. Kimdirsə o təsir aparılmış iş hesab edirəm. Mən burada həqiqətən də buna heç hüquqşünas da olmaq lazım deyil.
Mən bayaq dedim 178-ci maddənin dispozisiyası çox aydındır. Bu birinci səbəb ondan ibarətdir ki, sən qabaqcadan bir qrup şəxsinin məşğuldad olub başqasının əmlakını ələ keçirmək niyyətini qarşısına qoyursunuz. Amma burada göründüyü üçün mən dedim ki, kiminsə əmlakını ələ keçirmək məqsədi olmayıb. Adamlar pul ödədikdən sonra bina tikildikdən sonra yəqin ki, satılıb onların pul ödənilməlidir. Bina tikilməlidir ki, mən satım, başqasının həm pulunu ödəyim, həm də əmlakını verim. Mən binanı tamamlaya bilmirəm. Mən binanı tamamlaya bilmirəmsə, bu demək deyil ki, mənim məqsədim kiminsə pulunu mənimsəmək olub. Əlavə məsrəflər çıxıb, başqa məsrəflər çıxıb. Bu artıq bağlanmış müqavilə nəcə mülki şeydir. Bu mülki qaydada baxılmalıdır ki, sən mənə evi 2015-ci ildə təhvil verirsən, indi təhvil verəcəksən 2018-ci ildə. 2018-də təhvil verirsənsə, mənim pulumun dəyəri ölür, nə bilim nəyi olur, indikasiya eləyib əlavə pulu istəyə bilərdin. Burada cinayət tərkibində var ki, adam da müflis ola bilər. Adam müflis olub, mən dedim, gözə görünməz xərclər var. Bunun layihəsinin xərci var. Bunu Hacı Baladan o vaxt almaq üçün xərc keçməli idin. Hacı Baladan elə bir bu sahədə torpaq sahəsini almaq müftü idi. Hacı Baladan bu torpağı almaqdan ötürü 1-2 milyon gərək. İndi desəm Hacı Baladan məni zadə verəcək, məhkəmə verəcək. Amma bu Azərbaycan balaca bir yerdir. Hamı bilir ki, məsələ nədən gedir. Sən o torpaq sahəsini alanda bulq parçası. Bu qara siyahıda olan pulları sən hesablamırsan, iş gözəl bir adamla tutub basırsan türməyə, ailəsini dağıdırsan, binanın tikilməsini qarşısını alırsan, o müqavilə bağlayan adamların da vaxtında əmlakının verilməsinin qarşısını alırsan. Əslində belə qaçmaq lazımdır, düz qaçmaq lazımdır, vətəndaşa şərait yarat, binasını tiksin, vətəndaşlarını versin. Də mülki qaydada burada nə var ki? Bunu niyə cinayət məcəlləsinə salıb, kitabdan kitaba salıb, tutursan adamı. Adamı tutandan sonra o bir adamın pulunu verirsən mi? Vermirsən. Hazır bu adam bina tikir də. Tutaq ki, harısa müflis olub 2015-ci ildə. Binanın özünü satıb, heç olmasa pulunu ödəyə bilər. Adamı niyə tutursan? Əmlakını qoydu satışa, qiymətləndir, ver kimin nə qədər pul var, çıxıb getsin də. Buna görə adam tuturlar. Bu maliyyə məsələsi, pul məsələsi də. Bina yerində, tikinti yerində, dəyər də ondan yuxarı. 4 milyonluq bu binanın bu dəqiqə dəyəri var. Mən o elə dadları çıxıram. 2 milyonda deyilər adamlar pul veriblər. Sadə 2 milyon olan pulunu ver, 2 milyonda bu cibinə qoysun, çıxsın, getsin də. Bunu həll eləməyin mülki qayda yolu bundan ibarətdir. Buna görə cinayət işinin açılması, mənəsə bu cür işlərə görə cinayət işinin açılması spekulyasiyadır. Dövlətə nə lazımdır? Dövlətə bu cür iş tikə bilən adamlar lazımdır, ev tikə bilən adamlar lazım ki, tiksinlər dövlətin vergisini ödəsin, dövlətimiz varlı olsun. Bu cür sahibkərləri sıradan çıxartmaq əslində birləşərək dövlətə ziyandır. Bizim dövlətimiz nəyin hesabına yaşayır? Tutaq bu vergilərin hesabına. Mahirə o pulu qaytarır, o pulu 2 milyonu qaytarır, onunla razılaşmır. Nəyə görə razılaşmırsan? Gəl məxrəcə gəl, bu pulu razılaş, pulunu götür, çıx get də. Mahir, bayaq dediyin adı. Bax, söhbət görürsün, bayaq dediyin adı. 450 manatdan 450 manatı. Kvadrat metrini alır, indi pulunu geri qayıtmaq istəmir, çünki 450 manatdan kvadrat metrini ev ala bilməzsən sən. Labüsünün 30%-ini də verirəm, onu da istəmir. Onu da istəmir. Çünki 1700 manatdan burada onun aldığı, o dediyim 14 nəfərin binasını vursa, bu fantastik rəqəm eləyir. Bu fantastik rəqəmi bunlar müftə yerdən girlər. Cəmaat əzab çəkir. Bunlar durduğu yerdən milyarder olurlar. Əslində bunların üzrünə getmək lazımdır. Sən vergi sistemində işləyir deyə. Bu qədər adamların adına ev alıb, o adamları hansı hesabına eləyib, dövləti niyə köçdürürsünüz? Mən hər bir sahibkarın köçməsi dövlətə, mən hesab edirəm, dəyən ziyandır. Bizim dövlətimizin var olmasını təmkil eləyən həmin sahibkarlardır. Hətta prezident özü vaxtilə 3 dəfə dad verib ki, hər hansı bir yoxlama, tutaq ki, sahibkarların yoxlanmasının qarşısı alınsın. Nə fayda? Elə yuxarıda verilir, qanunlar yerində qalır və bu cür adamlar da sahibkarlıq fəaliyyətini düz əməlli həyata keçirə bilmirlər. Bayaqları dediniz ki, deməli 24 nəfərə buradan kimlərsə kupça düzəldiblər, çıxarış alıblar. Yox, kupça almayıblar. 19 nəfər şikayətçi var. Yox, çıxarış dediniz, nəsə verilib kimlərəsə burada ucuz qiymətə. Yox, ucuz qiymətə yox. 14 nəfər adamın adına 26 mənzil verilib. 450 manatda kvadratı. Yəni onlar bunu həmin bu tutulan şəxs eləyib, yoxsa bunu... Yox, oğlu eləyib. Oğlu. Emin Namazov eləyib. Amma bunlar tutulan şəxsin üstünə qoyurlar ki, ürəyi xəstədir, başqa şeydir, ailə... Bütün bunlara dad eləyəcək, qatlaşmayacaq, satacaq, dəyər dəyməz nəyi varsa bu binanı tikib hazırlayıb 450 manatdan onlara 26 mənzili verəcəklər müftəyirə. Məqsəd budur. Məqsəd odur ki, 450 manatdan kvadrat metri, 26 mənzilə bunlar sahiblənsin. Bütün bu oyun onun üzərində qurulub. Yəni məcburi alqı-satqıya gedirlər. Alqı-satqıya, müqavilə bağlamışam mən səndən, ödəyirsən. İndi bunlar deyir ki, təcili bunu düzəltik. Bunun da pulu 2015-ci ildə
Pul biraz dayanıb da tikintini başa çatdıra bilmir. Başqa da tapılmalıdır, adamlar tapılmalıdır, maliyyə məsələləri tapılmalıdır, bina hazır. Bunlar onu adı eləməkdən ümumiyyətlə məqsədlər olub ki, ümumiyyətlə binanın ələ keçilsinlər. O 14 nəfərin adı soyadı yəqin ki, bəlidir. Var ki, o dadım anne, mən bir də saymıram. Bunun hamısı cinayət işində bir-bir adı çəkir, o adamların hamısı. Məhkəmədə hətta hakim onları dindirərkən, onlara deyir ki, sənin üst başına baxıram, sən bu qədər pul verən adam oxşamırsan axır, ayaqqabın cırıq, üstün yırtıq, sən bu pulu haradan almışsan 74 mini, 80 mini, bu 14 nəfər təqribən, 14 nəfərin adı 26 ev var, mən bir dənə ev ala bilmirəm, ki, 40 yerdə işləyirəm, hələ özümə bir dənə kömət içə bilməmişəm, ayağı cırıq, paltarı yox, üstü yox, başı yox, bu adamlar 14 nəfər 26 mənzil alıblar buradan. Bunlar almayıblar. Mən bayaq adını çəkdiyim adamlar bu adamlar vasitəsilə alıblar. Və o adamların heç biri bu binada gəlməyib. Adını çəkdiyim adamların heç biri bu binada iştirak eləməyiblər. Emin özü mənə deyir ki, daddı. Söhbət edir ki, onların hər birinin əvəzini bu iki adamla görüşmüşəm. Mahirlə və Natiqlə görüşmüşəm. Onlar onların adına müqavilə bağlayıb, sadəcə o adamların adına bağlayıb. Həmin şəxslər hansı qurumda çalışırlar? Vergilər Nazirliyində. Vergilər Departamentində dadıdır. Şöbə müdürü ikisi də. Hal-hazırda şöbə müdürü. Hər zaman işləyirlər. Yaxşı da pulları, paraları var, yaxşı yığıblar. Hansı adlarını deyə bilərsiniz? Dedim də bayaq adı. Natiq Əliyev. Natiq Əliyev. Natiq Əliyev. Bir də digər biri kimdir? Deyəcəm. Emin Bey, Mahir. Ben diyorum onun adını da yazmışım bura. Ha. Mahir Xudiyev. Mahir Xudiyev. Mahir Xudiyev, bəli. Bu adamlar vergilər nazir. Bunlar vergilər nazirliyində şöbə müdürüdürlər. Hansı, hansı, hansı şöbədir mən dəqiq bu dəqiqə bilmirəm, yazmıram. Məlumatım yoxdur bu dəqiqə, amma dəqiq orada şöbə. Yəni bu bina tikilərkən də onlar şöbə müdürü olublar. Onlarla müqavilə bağlanır. Əslində onlarla bağlanıb, onlar pulu veriblər. Onlar ödəyiblər 450 manatdan. O dediyim bunlara mənsub olan adamlarla bağlanılıb. Tutulan şəxsin hər bir şərikliyi zadı olmayıb. Tutulan şəxsin ümumiyyətlə onlarla şərikliyi olmayıb. Tutulan şəxsin mən dedim bax tutulan şəxs 2004-cü ildə də ona bir cinayət işi açıblar. Tutulan şəxs 2013-cü ilə qədər türmədə olub. Türmədə olan adam MTK-nı yarada bilməz idi. 2008-ci ildə MTK-nı onun oğlu yaradıb. Oğlu və oğlu 96% oğlunundur. 4% deməli 1% kişi oğlunundur. 3% də qohumlarındır. 100% əmlakda, 100% belə MTK-da tutulan tapdıq Namazovun 1% adı yoxdur. Pay yoxdur. Ümumiyyətlə ona dəxli yoxdur. İçəridə olan adam bu işi necə eləyə bilər? Ona görə bu bütün proseslər Emin Namazovun başçılığı altında olub. Emin Namazov da artıq belə deyək ki, o adamların pulunu ödədiyindən onun haqqında cinayət işinə xitam verilib. Amma heç bir işə daxil olmayan adam hələ də türmədə saxlanılır. Yəni paradoks. Onun vəziyyətə əlbəttə qeyri-qanunudur. Mən bu 4 ildən artıq bu saxlanıram. Şəxsən niyyəti binanı ələ keçirir. Bəli. Əvvəllər belə olub. Əvvəllər belə olub. Amma indi Emin bacarıqlı adamdır, biznesmendir, işi qurmağı bacarıb, işlərini qaydaya salıb, bu işləri eləyib. Adamların hamısının borcunu ümumiyyətlə o şəkildə ödəməməlidir. 450 manatla adama 26 mənzilin verilməsini də lap öhdəlik boyuna götürür. Bu birisi qansızlıqdır, belə bir şey yoxdur. Sən burada olan 1700 manatlıq belə kvadrat metr olan evləri alırsan 450 manatdan, üstəlik də adamın atasını tutdurursan, bunu məcbur eləyirsən ki, bu müqaviləni bağla, bu işi. Yəni bu istiqamətdə bu bacılar deyir ki, dövlət bu istiqamətdə bunu nəzarətə götürsün ki, bu 14 nəfər, orada cəmi 5 nəfər qalır, onların məsələ həll olunub. 14 nəfərin pulu hardandı, necə alıb, nə tər olub, kimin də, ümumiyyətlə bura gəliblərmi, burada oturublarmı, iştirak eləyiblərmi, ümumiyyətlə yoxdurlar. Heç biri yoxdur. Söhbət bundan gedir ki, bu yuxarıda olan adamlar, tutaq ki, prokuraturda əyləşən adını çəkdim İlqar müəllim, indi gedib o birinci mavin idi korrupsiyada, bu Natiq müəllim, bu Mahir müəllim, bunlar oturublar düzəməlli torba tikiblər bu adama, mən belə hesab edirəm. O torbanı da biraz geneldə gedirlər də yuxarı qalxıblar, amma mən hesab edirəm ki, geniş tezi var, bu məsələlərin üstü açılır. Necə məsəl ki, böyür, məsəl ki, Naxçıvanda bir adamın görürsən partlıyı, yerdə qalan adamların dadı da çıxır, əməyi dadı da çıxır ortaya, onlara olmuş zülüm də ortaya çıxır. Mən isə beləm, indi bu məqamdır, belə bir məqamdır. Bu da bir partlıyı var da çıxacaq, bu Natiqin də arxasında duran, onun da arxasında duran adamın kim olması bəlli olduqdan sonra, hansı cinayətlər törətdiyi bəlli olduqdan sonra bu məsələlərə təzdən baxıla biləcək. Bəli, biz prezidentdən xahiş edirik. Ona görə xahiş edirlər ki, cənab prezident bu məsələlərdə əldə alsın ki, görək kimdir bunlar? Cənab prezidentdən xahiş edirik.
bir bacı kimi artıq dərəcədə xahiş edirik prezidentimizdən, Mehriban Əliyevdən, xanımdan xahiş edirik ki, mənim qardaşımın işinə düzgün baxılsın. Hara gedirik, bizim üzümüzə qatlar bağlanıb da, açılmır heç bir yerdə mənim qardaşımın vəziyyəti həddindən artıq pisdir. Xahiş edirik ki, bu işə düzgün baxılsın. Var mı sual? Məncə, mətbuat konfransını bundan bağlı hesab edirik və sizə minnətdarlığımı bildirirəm, yaxşı ki, gəldiniz, iştirak elədiniz və ictimaiyyətə də biz minnətdarlığımızı bildirəcək ki, bunu diqqətdə saxlasınlar, kanallar yayınma olsun və bir daha ölkə rəhbərliyindən xahiş edirik ki, bu məsələ nəzərdə saxlanılsın və 29-unda işə baxacaq Qədim Babayevdir, məhkəmənin sədri. Hakimlərdən də xahiş edirik ki, bu məsələni xüsusi olaraq diqqətə saxlayaraq layiq olduğu cəzanı versinlər. Onun da cəzası yoxdur. Mən hesab edirəm ki, o məhkəmə zalına azadlığa buraxılmalıdır. İnşallah. Həm də adamın ürəyi xəstədir. Bütün bunlar nəzərə alınmalıdır. Çox sağ olun, minnətdaram. Sağ olun.